Bugün saat 17 radələrində Şəkidə yol qəza hadisəsi baş verib. Hadisə zamanı Şəki sakini Həbullayev Tural Bəliyaroğlu, idarə etdiyi 55BU586 dövlət nömrə nişanlı Vaz-2105 markalı avtomobillə 20 Yanvar küçəsi ilə hərəkətdə olarkən qəfildən idarə etməni itirib və avtomobili Qurcana çayına aşırıb. Hadisə zamanı sərnişinlərdən biri Əlixanova Leyla Vaqif qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alan şəxs dərhal boyun nahiyəsinin qapalı travması diaqnozu ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Sürücünün sözlərinə görə hadisəyə səbəb qarşısına digər avtomobilin çıxması olub. Faktla bağlı Şəki şəhər rayon polis şöbəsində araşdırmalar aparılır. Hadisənin dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Gülşən Aslanova, Rasim Salihli, Cavad Mustafazadə, Şəki.